Rayonda qapalı suvarma şəbəkəsinin qurulmasına 2018-ci ildən başlanılıb. Ötən il Türkeş və Sələsüz kəndlərində 343 hektar sahəni əhatə edən qapalı suvarma şəbəkəsi qurulub. Bu il isə Sələsüz və Mərəlik kəndlərində 198, Türkeş kəndində isə 77 hektar olmaqla ümumilikdə 275 hektar sahədə suvarma şəbəkəsi qurularaq torpaq mülkiyyətçilərinin istifadəsinə verilib. Rayonda əkinə yararlı ən çox torpaq sahələri də məhz bu kəndlərdədir. İndiyə qədər bu sahələrdə əkin aparmaq mümkün deyildi. Ona görə ki, sahədə su yoxudur. Su olmayan yerdə də məhsuldarlıqdan söhbət gedə bilməz. Amma indi dövlətimizin qayğısı nəticəsində bu sahələrə qapalı suvarma sistemi çəkildi və bu bizə bu sahələri suvarmağa, məhsuldarlığı daha geniş şəkildə artırmağa imkan verəcəkdir. Mən indiyə qədər 3 hektar sahədə əkin aparmışdım. Bu il isə bu rəqəmi 5 hektara çatdırmaq fikrindəyəm. Çünki sahələrə su çəkilib, bu bizə imkan verir ki, daha geniş sahələr əkək, daha yüksək məhsuldarlıq əldə edək. Qeyd edək ki, suvarma şəbəkəsi qurulan bu sahələrin əksəriyyəti dəmiyyə torpaqları olduğundan əvvəllər əkilmirdi. Qapalı suvarma şəbəkəsi relyefə uyğun qurulduğu üçün əkilməyən bu geniş sahələr artıq əkin dövriyyəsinə qatılacaq və məhsullarlıq artacaq. Bizim dəmiyyə torpaqlarımız var idi. Bunlar əkilmirdilər. İndi bu sistem sayəsində bütün dəmiyyə torpaqlarımızın hamısı əkilibdir. Bundan öncə bizim suvarma sistemimiz açıq suvarma sistemi idi. Ona görə də torpaqları yarısından çoxunu suvara bilmirdik. Və indi bizə şərait yaradıb ki, biz bütün torpaqlarımızı qarşına qədər əkib becərəcəyik. Yeni şəbəkənin qurulması məhsuldarlığın yüksəldilməsi ilə yanaşı su itkisini minimuma endirəcək. Torpaqların şoranlaşmasının qarşısının alınmasında mühüm rol oynayacaq. Rayon iqtisadiyyatında kənd təsərrüfatının üstünlük təşkil etdiyini nəzərə alsaq, yeni şəbəkənin qurulması rayon iqtisadiyyatının inkişafında mühüm rol oynayacaq. Çünki suvarılan torpaqlar bol məhsul verməklə yanaşı, malqaranın yem bazasının möhkəmləndirilməsində də mühüm rol oynayacaq. Yeni qapalı suvarma sisteminin rayon iqtisadiyyatına mühüm rolundan biri də mənbəyin Heydərəliyev su anbarı olmasıdır. Bu anbarda il boyu su ehtiyatı olur ki, bu da torpaq mülkiyyətçilərinə imkan verəcək ki, bu sahələrdə taxıl biçildikdən sonra ikinci əkinlər keçirə bilsinlər. Həmçinin bu sahələrdə dövlət, bələdiyyə torpaqları ilə yanaşı, şəxsi mülkiyyətə də aid torpaqlar mövcuddur ki, bu sahələrdə tərəvəzçilik üçün münbit torpaqlardır. Hazırda torpaq mülkiyyətçiləri, ailə təsərrüfatçıları sahələrdə şum qaldırır. Demək olar ki, ərazilərin 80%-ində artıq şum qaldırılıb. Payızlıq əkinlərə hazırlıq işləri görülür. Rahat suvaracaq. Qabaqdan çox əziyyətlər çəkirdik. İndi yaxşıdır vəziyyətimiz. Mənim özüm bu arazda 5 hektar əkin əkmişəm. 25-indən sonra da əkin yəni səpəlcik toxumu. Türkeş kəndindəki bələdiyyə torpaqlarından rayonun digər kəndlərindən olan sahibkarlar da icra müqavilələri bağlayaraq əkin işləri aparırlar. Qeyd edək ki, bundan əlavə rayonun Külüs kəndində də 4 hektar torpaq sahəsinin suvarılması üçün yeni su nasos stansiyası tikilib. Hazırda nasos stansiyasında son tamamlama işləri görülür. Yaxın günlərdə Külüs kəndinin sakinləri bu nasos stansiyasından istifadə edəcəklər. Bunun üçün torpaq mülkiyyətçiləri əkin işlərinə hazırlaşır. Qeyd edək ki, Şahbuz rayonunda torpaqların su təminatının yaxşılaşdırılması üçün ümumilikdə 3 milyon 200 min manata yaxın vəsait sərf olunub. 66 kilometrdən artıq yeraltı suvarma xətti çəkilib, 594 su paylayıcı qurulub. Bu investisiya geri dönməyən investisiyadır. Yəni dövlətin bu sərmayəni yatırmaqda məqsədi torpaqlardan səmərəli istifadə etmək, məhsul bolluğu yaratmaq və yeni iş yerləri açmaqdır. Qapalı suvarma sistemlərinin və su nasos stansiyasının istifadəyə verilməsi rayonda ümumilikdə 1000 hektardan artıq əkin sahəsinin suvarma suyunu yaxşılaşdıracaq. Bu da rayonda əkinçiliyin sürətli inkişafı, sakinlərin iş yerləri ilə təmin olunmasında ümumilikdə isə ərzaq təhlükəsizliyinin təminatında mühüm rol oynayacaq. Bugün dünyada mövcud olan pandemiya şəraiti eləcə də ordumuzun öz doğma torpaqlarımız uğrunda apardığı vətən müharibəsi ərzaq təhlükəsizliyinin nə qədər əhəmiyyətli bir iş olduğunu bir daha təsdiq edir. Naxçıvan illərdir blokada şəraitində yaşamasına baxmayaraq, mütərəqqi üsulların tətbiqi, yeni kənd təsərrüfatı texnikalarının istehsala cəlbi, soyuducu və ərzaq saxlama anbarlarının qurulması, ailə təsərrüfatlarına göstərilən dövlət dəstəyi və verilən güzəştli kreditlər Muxtar Respublikanın ərzaqla daimi təminatında mühüm rol oynayıb. Artıq ötən əsrin sonları ilə müqayisədə ümumi daxili məhsul və kənd təsərrüfatı məhsullarının istehsalını dəfələrlə artıran Naxçıvan indi öz məhsullarını həm də ixraca yönəldir. Təsadüfi deyil ki, istehsal həcminin artması nəticəsində bugün fermer və sahibkarlar öz istehsal etdikləri məhsullardan hərbi hissələrimizə də sovqat aparır, əskərlərimizə mənəvi dəstək olurlar. Bütün bunlar Muxtar Respublikada həyata keçirilən planlı aqrar siyasətin, qəbul edilən dövlət proqramlarının uğurlu icrasının nəticələridir. Qeyd edək ki, son illər Muxtar Respublikada Babək, Culfa və Kəngərli rayonlarında ümumilikdə 5 min hektara yaxın sahədə qapalı suvarma sistemləri qurulub ki, bu sahələrdən də bol məhsul əldə edilir. Novruz Məmmədov, Azər Fərzəliyev, Naxçıvan Televiziyasının Şahbuz rayon müxbirləri.